Real Televiziyasının Rusya bürosu Moskvadan birbaşa canlı bağlantıdadır. Moskvada dekabr ayının 5-dən artıq əhalinin kütləvi peyvətləşməsinə başlanılıb və son bir həftə ərzində artıq paytaxt Moskvada əhalinin sıx olduğu yerlərdə də peyvəndləşmə aparılır. Bu cür yerlərdən əlbəttə ki, ticarət mərkəzlərini göstərmək olar. Biz isə Moskvanın əsas mərkəzi ticarət mərkəzindəyik və burada da gördüyünüz kimi peyvəndləşmə aparılır. Və qeyd edim ki, Rusiyada dünyada ilk dəfə olaraq avqust ayında qeydiyyatdan keçmiş Sputnik V peyvəndi ilə vaksinasiya aparılır və hazırda peyvəndin ilk hissəsi aparılır və indi əldə etdiyimiz məlumatdan da deyə bilərik ki, artıq peyvəndin ikinci hissəsinin vurulması üçün də qeydiyyata başlanılıb və bu peyvəndləşmə iki hissədən ibarət olur və qeyd edə bilərəm ki, ilk hissə vurulduqdan 21 gün sonra ikinci hissə insanlara vurulur. Bundan əlavə, əldə etdiyimiz məlumata əsasən yaxın vaxtlarda Rusiyada Sputnik Light adlı yeni peyvənd də qeydiyyatdan keçiriləcək və bu peyvənd artıq iki hissədən yox, yalnız bir hissədən ibarət olacaq. Bundan əlavə qeyd edim ki, Rusiya Federasiyasında iki peyvənd artıq qeydiyyatdan keçib. Bu peyvəndlər Sputnik V və Epivac Corona-dır və onu da nəzərinizə çatdırmaq istərdim ki, hazırda Rusiyada 2 milyona yaxın insan peyvənd olunub və ekspertlərin virusoloqlarında dediyinə əsasən Rusiyada mart ayından artıq koronavirusa yoluxanların sayında azalma müşahidə olunacaq və Rusiyada qoyulan qadağalar qaldırılacaq. Bundan əlavə Rusiyada artıq 3-cü peyvənd üzərində də iş aparılır və yaxın vaxtlarda həmin peyvəndin də dövlət tərəfindən qeydiyyatdan keçməsi gözlənilir. Bu saat olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.